Ben hal-hazırda sevincimin həddi yoxdur. Allah'a şükür, kət cəmaatlarım da büyük qayıdış gəliblər. Bu qayıdışın artırı davam edəcək inşallah. Ben nə deyə bilərəm? Bu cür sevincin həddi yoxdur. Ben teşekkür ederim Azerbaycan Respublikası Prezidenti, Cənab Prezidentimizə teşekkür ederim ki bizim için bu şəraiti yaradıblar. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Kimisə qanının bahasına, kimisə canının bahasına torpaqlarımız alıb sağ olsunlar. Biz de qayıtmalıyız, biz öz yerimizə, elimizə, obamıza devam etdirmək. Hayat bugündən başlayır. Mən yenə də demişəm, yenə də deyirəm. Bu demək olar ki 30 ilim mən yaşamışam, elə bir yaşamamışam. Mən bugündən başlayıram həyatı yaşamağa.